Salam dostlar. War in the North, şimalda döyüş, Vaynena Serveri. Kaldığımız yerden bölümümüzü devam edirik. Ya Allah, gittik. 60 FPS'de oynuyorum. Video kartım düzü güçlü video kart değil. Ama grafikalı oyunları artır. Yani evvel alanda güçlüydü, indi güçlüydü. Ama markasında demirəm nədir. İnşallah Allah kısmetlesin tersini alanda. Onu açıqlayacağım. Okey, oyunumuza devam eləyək. Əzizlərim mənim, canlarım mənim. Zakrodi ver canım benim. Ha, çox danışma, şey eləmə. Nədir qızın alamaya? Cilvələnmə ay qız. Hayati. Tarana. Karın Doom, Mighty Anger of the Warcraft Mystery. Is this blood? Yeah, this is all blood, all here, all there. Bir bu kandı. Adun en bir şey ha. Oyna da, oyna ayak hızla girim, oyna. Oyna kaminle, oyna. Is this blood? Yeah, it is blood. La la la. Ay Allah, ay Allah, gelecekler. Belə eləyək də biz. Bunu tutulayaq. 229 357 218 Ya ne olar kurma at burada. At burada. Bir bunu bırakmak olur. Başka hara atak? Oo burada atma olur. Göşünk. Bir dakika. Bunu da. Okey, sonra. Bunu da. Bir dakika. Bunu. Sıkacak. Alınmış. Sonra bak bunu eyleyeyim onda. Orada alınmış. Yerdə nə qaldı? Bunu elədim. Ha, bu qaldı. Bunu eləyək. Aha. Vuruyaq bura. Sonra bu qaldı. Bunu da heç yerə sulamaq olmur. Okey, gedək. Gedək. Duruyormuştu da olsa. Are they allies then? I think not. They appear to be men of Khan Doom, only stricken with some madness. They would destroy us if they could. May work in our favor. Such a place will probably be lightly guarded. I hope you're right. It's hard to fight and hold your breath at the same time. Hürmət də bildiyimiz türmədir hər yan. Qanlar içində olan türmədir. Türmədir. Aşağıda iş gedir. Okay.
Okey, kaçtı. İrəli gedək. Nə olub, türmənin axırı yoxdur. Bu səs yüz aç salmasınlar. Türmədə qaldım ya. Türmənin içində olum ya. Ve gelir ya. Aha, rıçakı da arta. Aha. Oğlu köşe. Hala da öl. Güzel. Sürmeler. Demeli o rıçak kapı sürmenin gördüğünüz gibi bütün kapıların açık. Oy böyle geldi. Yani öyle de şeyler ki yani ki kışkır bağır salır. Ne kışkırırsan ne de ne bağırırsan adam görmemsin, gnom görmemsin adam demek. Gnom görmemsin ha. Kışkır bağır ne lazımdı bu kadar kışkır bağır. Kimi məl etdilər, film ay bağır. Okey. Süper. Qığılcım. Okey, irəliyək. Qapıdan girək. Millət gəlin. Gəlirsiniz millət. Ay, canavarım mənim. Qığılcım, ana qığılcım. Oynayani. Haa. Oh. Qıra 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 get. Mənzərə necədir? Mənzərə belə də. Qar da yağır. Bildiyiniz kimi qrafika olmudur. Yəni maksimumda oynayıram. Thank you.
yok yet. Öldür de bunu bayağıdan da. Ay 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 ay, girək türməyə. Bura girməmişdən əvvəl naviqimiz var. Naviqimiz var. Naviq, naviq, naviq. Okey, təsdiqləyək. Öl də, nə dirəşmirsən mənə. Çıx öldür də onu da bayaqdan da. Çıx öldür də bunu da. Ala. Gəl bura. Gəl bura görə. Zırıldama çox. Qəşəng. Sən də öl də orada. Nə beynini xarab edirsən.
ki deyirəm bunlardandır. Bunlardandır. Qaçdıq. Давай, я бра. Алла. Сох, надо шма. Oxdan çox atırıq, ona görə ox lazımdır. Keçdik. Getdiyi də onda da, nə durmuşum. Baş qopdu. Çox da cadugarlıq eləyirdim ayağından. Sonun düşünmürdün, gülüm. Öz gülüm, bülbülüm. Okey. Vurur, bir saatdə göydə fırınçıra. Vurdun, üstünə gəldi. Axmaq adam yiyəsi ya. Hə. Öz gülüm. Millə, gəlirsiniz? Gəlin. Okey. Oy, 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 gəl, gəl, gəl. Gəl. Qartalım gəldi, hərin mənim qartalım. Şişə girdi pramol. Belaram ölür, Belaram ölür. Sən olmasaydın. Sənsiz nə yapardı? Qahr olurdu Belaram. Millət. Nə deyəcəyim? Bu bölümü də yekunlaşdıraq. Növbəti bölümdə görüşünə dək. Növbəti bölüm final bölümü olacaq.
Özü yaxşı baxın kanala abunə olun. Düzdür, kanalım demək olar ki abunəsi sıfırdır. İnşallah inanıram ki nə vaxtsa bu videonun baxışları böyüyəcək, artacaq, abunə sayım artacaq. Kanalda belə çıxması 100-ə yaxın abunə var. Yəni video paylaşanda 1-2-si baxır. Əsas olub baxırlar. Allah baxanlardan razı olsun, baxmayanlardan da. Səbirli olmaq lazımdır. İnşallah kanalımın baxışı, abunəsi, bəyənisi, şərhi hamısı zamanla aşırı-aşırı artacaq Allahın izni ilə. Özünüzə yaxşı baxın. Allah amanında. Hələlik final bölümündə görüşənədək.